Saygılı həmvətənlər, canlı verilişimizi davam etdiririk. Herhalde Nəzakət xanımın bu muğamından sonra bir qədər söhbət eləmək də çətindir. Çalışarıq yani. Verilişimizin bu qisməti seçkilərlə bağlı. İrandakı seçkilər. Cümə günü Sfənd ayının 12-sində nəhayət ki 290 yəni kürsü uğrunda mübarizə üçün İranda seçkilər başladı. Ki əslində bu seçkilər İki şəxs arasında, yəni Əhmədinəcad və onun tərəfdarları, Xameneyi və onun tərəfdarları arasında keçirildi. Biri Cibhe-i Paydari adlanır, öbürü isə Cibhe-i Müttəhidi Sülgəra və yaxud Sülgərayan. Cibhe-i Müşarikət və eləcə də Mücahidini İnqilab-ı İslami. Yəni İnqilab-ı İslam mücahidləri sıradan yəni çıxdılar. Dövlət tərəfindən, məhkəmə tərəfindən bunların ümumiyyətlə lisensiyaları ləğv olundu. Qaldılar özləri. Çox maraqlıdır. İndi mümkün olsa bu şəkilləri biz birazdan əvvəldən göstərərik. Hələlik bu şəkillərin üzərində bir söhbət də etməliyik. Mən istərdim ki, sadəcə, yəni bu günləri seçkilərin mexanizmi haqqında və yaxud o mənada, o fikirdə bu məsələni gündəmə gətirmədik. Bugün seçkilər haqqında ona görə söhbət edirik ki, bizim iki məsələmiz var. Birincisi Azərbaycan məsələsidir, Azərbaycan bölgəsindəki seçkilərdir. İkincisi də isə ümumilikdə bu seçki aya baş tutub və yaxud baş tutmayıb. Təbii ki, bunları görüntülər, videolar və həmçinin şəkillər əsasında, yəni bizim sadəcə sübut eləmək üçün əlimizdə bunlar var ki, mətbuatın bir çox, yəni bir çox yerlərdə də bunlar yayılıb. Seçkilərdə bildiyiniz kimi İranda ikiyüzlü, yəni bir cumhurbaşkanı kimi tanınan Türk düşməni, daha doğrusu iki şəxs, yəni Xatəmi və Rəfsəncanı ki, bunlar yapı olaraq, yəni bunların hüceyrələri Türk düşmənçiliyi üzərində yapılıb. Rəfsəncanın xəyanətləri yadımızdan çıxmaz gözümüzün qarşısında. Ən son xəyanəti ilə Urmugölünün qurması ilə bağlıdır ki, o projələr ki var, o sədlər ki vurulub, Rəfsəncanın vasitəsi ilə vurulub. Və o biri isə Xatəmi ki, Cumhurbaşqanı dövründə və ondan sonra da millətimizi təhqir etməkdən çəkinmədi. Video görüntülər də dəfələrlə yayılıb və bizə tamamilə qeyri-insani bir gözlə baxan və Cumhurbaşqanlığı dövründə də bütün məmləkətin budcəsini yalnız Yəz, Şiraz, İsfahan, Tehran, yəni Farsnişin o yerlərə, bölgələrə xərcləməsi Azərbaycanı o cür belə ağır bir vəziyyətdə buraxması. Bu da eyni zamanda Danışqahdakı olayda, yəni Təbriz Universitetindəki olayda da millətimizə atəş açmasının əmrini verməsi. Bu da onun pərvəndəsidir. Ki bunlar da ikisi də bu səs vermədə, yəni rəycirdə iştirak eləyiblər və Xatəmi digər tərəfdən özünü, yəni Yaşılçı Hərəkatının yanında, Kərrubi Musəvinin yanında onların dabanını çəkdi, verdi Cüdaza və özü isə bu günləri zahirdə elan edir ki, yəni biz səs verməyəcəyik, amma batində isə əslində yəni gedir səs verir. Xatəmi də gedib səs verib, yəni iştirak edib. Onun anlamı bundan ibarətdir ki, Yaşılçı Hərəkatlarda, yəni bu səs vermədə iştirak edirlər. Yəni bir anlamı ona gəlir. Əlbəttə mətbuat səhifəsində açıqlaması var ki, mən səs vermənin səbəblərini tezliklə açıqlayacağam. Açıqlasın, baxarıq durma vəziyyətə ki, onun yəni arqumenti nələrdən ibarət idi. Və amma aya ümumilikdə yəni səs verilib və yaxud verilməyib. Dövlətin açıqlamasına görə 48 milyon yəni insan səs vermə hüququna malikdir. Əlbəttə onu da deyək ki, öncədən yəni qanun əsasında o adamlar ki, milli kartı var, kimlikləri var, o milli kartın üzərində şumarələr var, yəni şumara müsəlsəllər var. Onlar olmasa kimsənin səs vermə haqqı və hüququ yoxdur. Amma seçkilərin başlanğıcında gördülər ki, səs verən yoxdur. Yəni millət tərəfindən bir mənalı olaraq boykot olunub bu səs vermə. Gətirdilər, o məsələni ləğv elədilər. Yəni elan elədilər ki, hər kimin şinasnaməsi və yaxud kimlik kartı, milli kartı olmasa da səs verə bilər. Bu da, yəni sübut edir ki, bu bir sıra qaranlıq məqamlar var.
Xarici ölkələr, xarici, yəni o cümlədən İngilistan və bir sıra ölkələr, yəni bəyanatlarını veriblər seçki haqqında və onlar bəyan ediblər ki, İrandakı seçkilər baş tutmayıb, məhkum ediblər o seçkiləri, yəni parlament seçkilərini. Birinci, ona görə məhkum ediblər ki, bir, seçkilərdən öncə o adamlar ki, namizədliyini yəni irəli sürüblər, onlara səlahiyyət verilməyib, müxalifət dairələri ümumiyyətlə kənarda qalıb, seçkiləri özlərinin istədiyi formada, yəni dövlət büdcəsindən xərcləyib və onun üçün planlar hazırlayıblar ki, necə istəyirlər o formada da, yəni seçki qabağa getməlidir, öz adamlarını yəni önə çəkiblər. Təxminən 3500 nəfər, yəni 100-200 səhv etmirəmsə 90-cı yəni kürsü uğrunda mübarizədə güya ki iştirak ediblər. Amma ondan öncə iştirak edənlərin yarıdan çoxu Şurayın Cəhvan tərəfindən səlahiyyətləri əlindən alınıb. O cümlədən məclisdə olan 30 millət vəkilinə səlahiyyət verməyiblər. Siz təsəvvür edin, yəni necə ola bilər ki, bir millət vəkili ki məclisdədir, parlamandadır, onun növbəti seçkiyə onlara səlahiyyət vermirlər. Əlbəttə bunları biz ona görə deyirik ki, bu məmləkətin özlərinin yəni qayda qanunları ziddinəqiz, yəni bir halət daşıyır. Yəni bir-birini inkar edən qayda qanunlar, yəni qayda qanunlar da icra olunur daha doğrusu. Yoxsa İranın durumu, İranın vəziyyəti, seçkisi bəllidir. Siz əgər diqqət eləsiniz, Günastivi olaraq biz bu məsələyə yer də vermədik, vaxt ayırmadıq bu məsələyə. Çünki fərmaşatı bir buyruq qulları əsasında bu icra olunur. O adamları seçirlər ki, haman adamlar özlərinin, öz şəxslər, öz adamlarıdır. Mübarizəni öz daxillərində yəni başlatdılar. Dediyimiz kimi cəbhə paydarı ilə sulgəralar. Bir tərəfdə Əhmədnəcad, o biri tərəfdə Xaməneyi dayanıb ki, ilkin yəni görüntülər və bu günləri son mətbuatda verilən adlar da əsasında bəllidir ki, Əhmədnəcad məğlub olub. Yəni, Xaməneyi tərəfi bu seçkiləri qazanıb. Əhmədnəcadın bacısının da yəni, seçilməməsi yayıldı çox sürətlə. Yəni, çünki əgər burada siyasi məsələ yoxsa, nədən bu tezlicə onun batısının, yəni digər qarşı rəqibə məğlub olmasını elan etdilər. Və o da həmin açıqlama verdi ki, seçkidə saxtakarlıqlar olub. Və həqiqətən də görünən görüntülər göstərir ki, seçkidə saxtakarlıqlar olub. Mümkün olsa biz həmin bəzi şəkillər ki, indi var, o boykot şəkilini biz qoyaq və o şəkillərdə əlbəttə filmlər də qoyacağıq. Əgər dövlətin həqiqətən də əlində yəni kifayət qədər fakt varsa ki, yox millət cəmaat burada iştirak eləyib, eləyə bilər göstərə. Təbii ki, göstərdici yəni o izdihamlı yerlər də var. Bu şəkilləri gördüyünüz, bu şəkillər seçkilərin yəni məntəqələrdir. Burada yəni gördüyünüz kimi sakit, heç bir şey yox. Digər yəni ayrı-ayrı məntəqələrdir. Bunlar nümunələrdir. Ayrı-ayrı məntəqələr silahlı məmur dayanıb Həzrəti Zeynəbin, yəni adına indiyə məktəbdir, mədrəsədir, nədir? Burada da yəni şöbədir ki, millət gəlib səs verməlidir. Burada səs vermədən xəbərətər yoxdur, gördüyünüz kimi. Əlbəttə, dövlət biləndə ki, bəli, yetərlidir. Dövlət biləndə ki, artıq yəni millət gəlmir, səs vermir, həman yəni onların bilirsiniz də rezervində, zəxirələrində bəsicilər var. Onu tormuzsuz bəsicilər deyirlər. Onlar işə salıb və onlar gəlirlər, izdihamlar yaradırlar. Saat 11-ə qədər, gecə axşam 11-ə qədər, yəni seçkinin tarixini, yəni saatını uzadıblar. Siz təsəvvür edin, gecə saat 11-ə qədər. Özləri, çünki rejimdir, həyasız rejimdir. Onların yanaşmaları fərqlidir. Onlar bəyan edirlər ki, seçki səs vermədə o qədər insan iştirak eləyib ki, çatdıra bilmirdilər. Ona görə uzadıblar ki, insanlar, işdə olanlar və s.lər gəlsin. Cümə günü hər halda bilirsiniz ki, iş yoxdur. Gəlsinlər, iştirak eləsinlər. Amma əsl anlamı bundan ibarətdir ki, səs verən yoxdur. Ona görə bunun zamanını, vaxtını uzadıblar və bəsicilər, ittilatılar, sipahilər təhdidə keçib. Telefonlar başlanıb, nə bilim, evlərə giriblər, daxil olublar ki, əgər səs verməsəz, iş üzdən atılacaqsınız, işinizi itirəcəksiniz.
Hatta milli faallara, bizim milli faallara bir neçəsi şahiddir. Bunların özlərinə telefon açıb eləyib, zəng edib deyiblər ki, əgər gəlib yəni səs vermədə iştirak etməsəz, hansı hər kimi seçirsiniz, seçin, məsələ deyir. Amma sadəcə gəlin səs verin, sizin adınız orada olsun. Əgər bu işi görməsəz, yenidən sizin o zindani pərvəndələriniz yenidən baxılacaq və s. Yəni bu, bütün bunların hamısı sübut edir ki, ölkədə yaşayan insanlar səs vermədə iştirak etməyib. Və sonra bəsiciləri, sipahiləri gecə, yəni bunun ki, vaxtı bir qədər uzadıblar, işə salıblar və beləliklə də insanları məcbur eləyə bilər ki, gəlsin bir iddə, yəni həman səs versin ki, səs vermədə gəlib iştirak ediblər. Mən istərdim indi həman o ki, yəni görüblər ki, boşluqdur, artıq yəni səs verən yoxdur, həman bəsicilərdən istifadə eləyə bilər, o bəsicilərin şəkillərini. Ki, ustalıqla, yəni bir də sağ olsunlar, çəkiblər mətbuata, bu şəkilləri veriblər, bunlar deyir ki, nimunədir. Təsəvvür edin ki, yəni hər yer, özü də kiçik, əsasən də səs vermə olubsa da kiçik yerlərdə. Həman bu, bəradəranı, yəni qaçaqçı, ki, Əhməd Nicad bunlara bəradəranı qaçaqçı deyir, sipahilər və bəsicilərdir ki, tökülüblər və bir-bir yazıb doldururlar. Yəni gördüyünüz bu adamlar orada gəliblər ki, yazsınlar və sandıqları doldursunlar. Eyni Əhməd Nicadın vaxtındakı o seçicilər kimi. Görün, bunların hamısı bəsicilərdir ki, müxtəlif yəni, yerlərdə, deyilənə görə böyük şəhərlərdə yəni, çoxlu müvəffəq ola bilməyiblər, amma kiçik şəhərlərdə əsasən eləyə biliblər ki, milləti yəni, sandıq ayağına çəksinlər, gətirsinlər. Zorla da olmuş olsa ki, nümunələri də ki, bunlar ki, bəsicilərdir. Bunlar yəni şov üçündür, şov göstərmək üçündür. Burada görürsünüz, baş-başa veriblər, yazırlar, doldururlar o vərəqələri və istədici adamlar da təbii ki, Xamenei'nin tapşırığı ilə mənim adamlarım seçilməlidir. Və bunun bir anlamı da budur ki, onun adamları həm hükuməti təyid edir, həm vilayəti fəqihi, yəni qəbul edir. Əhməd Nicad tərəfi ki, vilayəti fəqihi sual altına aparır. Onlar höcətiyyətçidirlər və cibhəy paydarı tərəfdarlardırlar, yetərlidir. Yəni bu şəkillər də bunlar, mən təkrar edirəm, nümunələrdir ki, mətbuatda yayılıb, biz də bunlardan istifadə edirik. Əgər mümkün olsa, yəni boykot məsələsi ilə bağlı biz video filmlərdə təqdim eləyək ki, videolar da bəzi xəlvəti yerlərdən çəkilib ki, sübut edir ki, səs vermədə İranda ümumiyyətlə fəal iştirak olunmayıb. Halbuki bunlar elan edirlər ki, 64%, yəni Qalibov şəhərdariyyə Tehran bəyan elədi ki, 64% səs vermədə iştirak ediblər ki, bu yalanların hamısının sübutu üçün bəzi video nümunələri göstərək. Buyurun, bəli. O zaman da xəbər ayı. Bəli, bu gördüyünüz yerlərdir ki, xəlvət yerlər, yəni o yerlər ki, seçki sandıqları orada quraşdırılır, seçkilər. Ki, burada 48 milyon hani yəni, 48 milyon insanın iştirakı çox maraqlıdır. Harada bunlar iştirak ediblər, 48 milyon. Onun üçün biz də, əziz soydaşlar, həm vətənlər, bu seçki məsələsi İranda bəllidir. Bugün maraqlıdır, İngilistanın Xarici İşlər Nazirliyi də bir bəyanat verib və onlar da deyib ki, İranda ümumiyyətlə seçki mexanizmi dünyaya aydındır. Yəni, onlar yalnız fərmayışıdır, öz istədici adamları seçirlər, millət orada iştirak etmir. Etsələr də məcbur edirlər, ya da ki, öz yəni, adamları da təbii ki, hər rejimin özünün adamları da var. Yəni, biz deyə bilmərik ki, ümumilikdə ora bir adam da səs verməyə getməyib, yox. Amma 48 milyon bu səs vermədə iştirak etməyib təbii ki. Yəni, indi bir neçə milyon, bəlkə 3-4 milyon, bəlkə 5 milyon da ola bilər. Amma 75 milyon əhalisi olan bir ölkədə bu baş tutmamış. Yəni, yəni səhəb xəlvəti همدان رو میبینیم که واقعا برخلاف سالهای گذشته که اینجا همیشه افراد صف میبستن این سری صفی تشکیل نشده و
Bəli, bu video çəkəndə deyir ki, yəni hər ildən fərqli olaraq ki, o illərdə insanlar gəlib səs verirdi. Gördüyünüz kimi burada yəni o qədər də insanlar faal deyil. Və görürsünüz, ya o çıxanda da o qapılardan xahərəni Zeynəb, ya da ki, bəsicilər, hərbi libasda paltarda olanlar. Onun üçün bu bariz bir nümunədir ki, bu ölkədə, bu məmləkətdə seçkilər necə yəni, baş tutub. همونطور که مشاهده میکنیم مردم نگاه میندازن و رد میشن و در واقع اعتنایی نمیکنن و از حالا هر چند دقیقه در چوزو شو görürsün cemaat oradan gelip geçir و هیچ bir اهمیت vermir yani burada ses verme var ve yoktur sadece yani herkes olabilsin ki işini dalacak gelir ya harasa gelir yani millet için əhəmiyyətsiz anlamı odur ki yani ses verme yoktur. Təbii ki, yəni biz və yaxud bu filmi çəkənlər bütün İranı belə çəkib göstərə bilməz. Yəni bunlar nümunələrdir ki, bu görüntülər sizə təqdim olunur ki, tələbələr tərəfindən hazırlanıb, yəni İrandakı tələbələr tərəfindən bu video gizli çəkilişlərdir təbii ki. Və mən məhz buna görə deyirəm ki, biz bu filmlərə və şəkillərə əsaslanaraq iddia edirik ki, İranda o qədər də seçkilərdə insanlar rəğbət göstərməyib. Ancaq kiçik bölgələrdə, şəhərlərdə seçkilərdə təbii ki, iştirak ediblər. Bu bəllidir. Yəni bunun o da yəni kiçik yerlər, kiçik şəhərlər aydındır. Yəni orada insanlar bir-birlərini tanıyırlar, kiçik mühitdir. Səs verməyə getməyəndə nə bilim təhdid edirlər, işdən çıxardırlar və s. Amma belə böyük şəhərlərdə Tehran, Təbriz və s. yerlərdə edə bilməzlər. Bizim aldığımız bilgilərə əsasən ümumilikdə Təbrizdə səs vermədə iştirak edənlər olmayıb. Yəni millət ümumilikdə yəni səs verməyə gəlməyib. Məyərin ki, həman o bəsicilər, yəni o becani kimi boynu yoğunlar ki var, onların bir qrup, yəni tör-töküntüləri gəliblər və öz rəylərini yəni sandıqlara atıblar. Bəli, sanıram yəni bu kifayət edər. Lazım deyir biz davam eləyək. Biz sadəcə biz istədik ki nümunələr sizə əziz vətənlər göstərək ki xəlvət və səs vermə olmayıb. İndi məsələ burasındadır ki dediyimiz kimi Əhmədinəcadla Xameneyi arasında olan, yəni bu seçkilər əslində bu iki dövlət başçılarının biri dini rəhbər, o biri cumhurbaşqanı arasında olan rəqabət. İndi bu dəfə Əhmədinəcad yəqin ki reaksiya göstərəcək. Çünki keçən dəfə cumhurbaşqanı da Əhmədinəcadın özünü ittiham etdilər ki və haqlı olaraq ittiham etdilər ki təqəllüb olub seçkilərdə, saxtakarlıq olub. İndi Əhmədinəcad özü necə qarşılayacaq bu Xameneyinin saxtakarlığını? İndi bu dəfə Xameneyi bunun özünə qarşı yəni bu siyasəti yürüdüb. İndi bundan sonradır. Hələ seçkilər bəllidir. Məsələn, mən indi baxıram, çoxlu şəhərlərin adları, filanları var, seçilənlər var. Muğandan dətta, Germininki də, nə bilim, Bonaf və s. filan. O tərəfdən Sulduz, indi birazdan haqqında danışacaq. Və digər yerlər. Amma məsələn, Təbriz hələlik yoxdur. Hələlik, yəni, tam nəticə bəllidir. Özləri də deyib, 48 ilə 70 2 saat yəni zaman aparacaq, yəni bu göstərir ki, 3 gün hələ vaxt aparacaq. Çünki zamanı da qoyublar ki, o xəlvəti, o boş yerləri doldursunlar. Yəni, heç bir məşruiyyəti yoxdur bu seçkilərin. Özləri yəni təyid eləyə bilər, təsdiq eləyə bilər. Ayrı məsələ necə Suriyada Bəşar Əsəd islahat apardı, referandum keçirdi, özü təsdiq elədi, təyid elədi. Dünya qəbul etmir, çünki gecikib, millət qəbul etmir. İran özündə də, yəni bu parlaman, o məmləkət, Xameneyi və digərləri özləri bir-birlərini
seçə bilərlər, o ayrı tamamilə başqa bir məsələdir. Əsas odur ki, ya millət və dünya bunları qəbul edir, ya yox. Mühüm budur. Təbii ki, etməyəcək və məhkum edirlər bu saxta seçkiləri. Beləliklə də həm də o adamlar ki, sünni məzhəbdir, qətiyyən səlahiyyət verilməyib, çox nadir hallarda bir neçəsinə, onlar da ona görədir ki, yəqin ki, yəni artıq öz adamlarıdır. Amma o bölgələr ki, sünnin işindir, sünnilər orada olurlar və onlara yəni, o qədər də dövlət tərəfindən icazə verilməyib ki, seçkilərdə iştirak etsinlər, səlahiyyətləri əllərindən alınıb. Mən istərdim ki, zamanımız da azdır. Mən bugün istərdim ki, telefonlarımızı da açıq qoyaq, amma bilmirəm, biz çatdıracaq ya yox, təxminən bir 20 dəqiqə vaxtımız qalıb. Sulduz haqqında da bir qədər söhbət eləyək. Çoxlu yəni, yazılar var, bilgilər var, məlumatlar var Sulduzdan seçkilərlə bağlı. Mən bu başdan bir daha təkrar etmək istəyirəm ki, biz Günas TV olaraq bu seçkilərə biz öncədən yer vermədik. Yəni, bunun üzərində dayanmadıq. Ona görə ki, bu seçkilər hamı bilir ki, saxtakarlıqlandır. Özləri, öz adamları yəni, gətirirlər, seçirlər. Bütün bunları nəzərə alaraq, yəni enerjimizi qoymadıq daha doğrusu. Bunun üçün biz enerji sərf eləyək. Əgər həqiqətən sağlam seçkilər olsaydı, təbii ki, yəni bunun üzərində də dayanmaq da olardı və s. Mən bunu ona görə deyirəm ki, Sulduzda bizim bir sıra soydaşlarımız narahatdılar, narazıdılar, bəyanatlar yazıblar oradakı seçkilərdən və görünür ki, yəni o bəyanatlarda yazılara əsasən bəllidir ki, Hizb-i Demokrati Kürdistan və eləcə də Barizani və onun adamlarında, hər halda bunlar İraqda bir dövlətdilər, kifayət qədər əllərində imkanlar, maddi imkanlar, pullar və s. Yəni, deyilənlərə görə bunlar dəstək veriblər ki, Qərbi Azərbaycanın bir çox şəhərlərində Kürd, milliyyətcə Kürd olan yəni, nümayəndələri önə çəksinlər ki, deyilənə görə bu da dövlət tərəfindən də hətta bu məsələ müsbət, yəni qarşılanıb, çünki onların bölgələrdə, həmin o bölgədə Batı Azərbaycanda planları var. Yəni Günas TV vasitəsilə dəfələrlə deyəndə ki, yəni orada dövlət səviyyəsində planlar gedir və Azərbaycanın o türkünüşün yerləri siyasət yürüdürlər, kürtləri yerləşdirirlər və oranı türkünüşün bir məntəqə kimi göstərsinlər Batı Azərbaycanı və həmin bu məsələ də bu seçkilər də elə bu siyasətin bir parçasıdır ki, bunlar bunu davam etdirirlər. Bizə göndərilən bilgilərə əsasən, məktubda yazılan, yəni məktuba əsasən elan edirlər ki, orada saat 4-dən 5-dən sonra əsasən müxtəlif yerlərdən, şəhərlərdən kürtləri yığıb gətirib töküblər və beləliklə də onlar öz istədici namizədləri çıxara biliblər. Mən, yəni, bilmirəm, telefon biz hər halda efir otağı telefonu qəbul elədi, ona görə mən istərdim ki, biz birinci, yəni telefonumuz var, çox vaxtı mən almıram. O zaman daha çox gözlətmək istəmirəm Tehrandan. Bugün sizi eşidək, yəni siz eləyə bilərsəm seçkilərlə bağlı, həm bugünkü mövzulə bağlı, bəli, fikiriniz, bəli, buyurun lütfən. Axşamınız xeyir olsun, Cavad. Hər vaxtı xeyir, çox xoş gördü sizi. Mən düzəyib edən kimidir, düzəyib edən yoxudur. Mən çıxdım xiyabanına dolandım. Aha. Əsən, özə mən o həssas şeylərə getdim ki, qəblən orada səfə durardı, Məsid-i Şaha, Bazara, getdim Məsid-i Cami Cəmə. Onlara getdim, bir kəs yox idi, elə bəsitlər idi, o Zeynəbiyənin o arvatları idi, bir iki üç dənə. Onda az idi, çox az, 15 nəfər bir yerdə, 10 nəfər bir yerdə. Dünən gecə saat 12 yarımda Əraqda qapıları döyürdülər, evləri çıxadırdılar, pul verirlər, gətirirlər, zəy verirdilər. Gecə saat 12 yarımda. Öz təsvirləri, BBC görsətdi, öz təsvirləri, BBO Amerika görsətdi. Qapını döyürdülər, pul verirdilər, arvatları, kişilər gəlmirdi, arvatları gətirirlər, zəy verirdi. Ölüm olsa o rəydən yaxşıdır bu. Yəni, ölüm bunlara o rəydən yaxşıdır. O rəydə ki, o bir elə cinayətdir. Xalqın haqqını danırlar. Rəfsəncanı gəldi, orada rəy verdi. Rəfsəncanını zorla gətdilər. Mənim xəbərim var, Rəfsəncanı eyləm eləmişdi. Xatəmiyə demişlər, gəlməsən elə sən özün də mümkünlü zindana təşrif aparasın. Onların içində zorla gətdilər.
Bizim haberimiz ondan var. Bəli, Rəfsanzanın da maraqlı bir fikir söyləyib. Deyib, əgər millətin səsi bu sandıqdan rəy çıxsa, yəni yaxşı parlaman olar. Yəni bu o deməkdir ki, bəli. Onu da dedi qat elədilər. Səsin qoymanla taxşı olardı ki. Bəli, canlıymış bəli kəsim. Heç kəs rəy vermədi. Axşamın xeyir olsun. Heç kəs rəy vermədi. Yalan deyirlər. Yalan deyir. Əsəl rəy verən elə özləri idi. Bəsiz bizim qonşumuzda bir dənə bəsiz var. Arvadı içdi, getdi, rəy verdi. 3000 dənə ev var burada. Gəl hamısından mən xəbər alım, bir danışdım telefonda. Gör bir nəfər rəy veribdir. Yalan deyirlər. Xuda hafizə, axşamın xeyir olsun. Təşəkkür edirəm. Çox sağ olun, düzdür. Əziz həmvətənlər, bəli, görürsünüz. Yəni bu orada müşahidə eləyənlərin fikirləridir. Buyurun, başqa bir telefon qəbul eləyək. Alo. Bəli, buyurun. Axşamınız xeyir. Hər vaxtınız xeyir, buyurun. Cavad bəy bayaqdan şeydir, Qubada baş verən hadisələrdən danışır. Bəli. Hələ Quba Azərbaycanımızın nəinki bir bölgəsidir. Ən az uzaqlı bölgəsi, Naxçıvan bölgəsidir ki, Talibovların rejimində biz burada çox 10 illərdə əsarət altındayıq. Bəli. İmkan vermirlər. Yəni biz istəyirik ki, Cavad bəyə bir Naxçıvan haqqında da bir balaca bir geniş yer versin ki, Quba hələ Azərbaycanımızın güya bunların dediyi kimi inkişaf elədiyi bölgələrdir. Bəli. Amma buna baxmayaraq 10 illər ki, Naxçıvanda, bax, gör nə günə qalmış ki, Azərbaycanı konstitusiyonu qanunluq eləmir, Azərbaycanı bunların özü şəxsi qanunları ilə idarə edirlər, yuxu qanunları ilə idarə edirlər. Biz federativ bir dövlət ki, may ayın 19-undan keçən ildən Azərbaycandan gələcək 42 qəpəkdir, Naxçıvanda 90 qəpəyə satırlar. Mənim evimi, həyatımı işğal edərlər bunlar. Bunlara mümkünü yox ki, bu rejimin anda getməsi lazımdır ki, bu xalq bir balaca nətə demək istəyir. Azərbaycanda bu rejim getməlidir ki, xalq öz səsini deyə bilsin, öz istədiyi bir hakimiyyəti formalaşdırsın. Səs vermək dediyim kimi heç də İrandan geri qalmır, burada da saxtalaşdırırlar dediyim kimi. Neçə illərdir? Heydəliyev hakimiyyətə gələndən 93-cü ildən Azərbaycanda sesi keçirilmir. Sadəcə öz istəlikləri pas rejim üçün keçirirlər. Bəli. Alo. Buyurun, bəli. Əgər davam edirsinizsə, buyurun, bəli. Dedim kimi, Qubada baş verən olaylar, dedim kimi, bu Ərəb baharının Azərbaycana gəlişinin bir göstəricəsidir. Bu hakimiyyət heç də gizlədə bilməz ki, biz bölgələri inkişaf etdiririk. Bir hər hansı bir... Bəli, siz... Bu hakimiyyət heç də deyə bilməz ki, biz Azərbaycanı inkişaf etdiririk, bölgələrin iqtisadi inkişaf planları hazır veririk. Nə bilim, bir dənə üzvçülük məhzəzi aşmayla xalqın... Aydındır, sizin fikriniz sanıram, bəli. Telefonunuz da kəsildi təəssüflə. Hər halda fikriniz aydındır. Eləyə bilərsiniz, yəni azad mikrofondur. Əgər Naxçıvanda da problem varsa ki, biz bilirik ki, var. Gəlib o haqda da danışa bilərsiniz təbii ki. Yəni Naxçıvandan olan soydaşlarımız fikirlərini söyləyə bilərlər. Buyurun, Tehrandan əsas seçkilərlə bağlıdır. Bəli, buyurun, eşidirik sizi. Salam, Cavad bəy. Salam, xoş gördük. Buyurun, buyurun. Salam, mən... Siz necə? Siz seçkilərdə iştirak etdinizmi, getdinizmi, gördünüzmü? Nələr baş verdi? Mən yox. Mən Cavad bəy getmədim. Qardaşlar da getmədi. Biz 6-7-10 başlıq ailəyik. Biz getmədik. Niyə getmədiniz? Niyə getmədiniz? Niyə üçün gedir? Əvvələn biz İranlı dəyirik. Ondan soruşduk, gələn niyə faşistlər rəy verək? Faşistlər üçün milyonlar müsəlmanın qanını tökür, milyonlar insanın qanını tökür. Bir nümunəsi İsraillərin qanı, o da var şeydə, Amiyada, Arzantinov şəhərində. Bir nümunəsi. Bizim Qarabağda şəhidlərimizin qanını tökür. Həmən Rəfsancanı ki, indi dost olub bizimlə. Onun puluydu. Aydındır səsim. Aydındır, aydındır bən. Cavad bəy, mən istəyirəm bir məsələ, öz milli hakimiyyətimiz üçün danışam. Bizim millətin prezidenti Əliyevdir, dövlətimiz də vardı. İstəyir, vardı bizim dövlət. Problemsiz də deyil. Əgər problemsiz olmasaydı, problemsiz olsaydı, mən özüm Tehranda yaşamazdım. Neyini də Tehranda? Mən canım qurban Azərbaycanda. Mən Azərbaycan fədaisiyam. Amma problemsizdir. Əlan problemsiz olmasaydı, əlan bizim güneydən bir kəs orada nazir ola bilərdi. Bizə orada pəna verədi, imkan mənə bir iş verədən bilə. Aydan 50 dolar da mənə çıxı, gedər orada tam verəm. Valla bilə, fəqal mən yemək işinə verə gedərəm oradan. Orduva mən bilirəm, bu işi görmürlər.
Aydınlar. Şimdi mesela istedim soydaşlar. Davat Bey istedim soydaşlara bir mesele edeceğim. Hatırlada bir göğüs katarı. Alo alo. Buyurun ben. Buyurun lütfen biraz hulasa testi. Zamanımız da azdı. Buyurun. Anladım. Bu mesele var. Kardeşim bizi İsrail'le bizim o, bir İran devletinin ortasında gerginlerse yok olmasın. İster istemez savaş olacak. Soydaşlarımıza haş eylem, haş eylem anlamıyorum. Bizim Türklerin İsrail'le problemi yok. Araplerin olan ortasında problem bozulandı. Evvel ağır barışacaklar. Bizim düşmanın düşmanı bizim dostumuz olur. Hatta bizim düşmanımız olmaz. Bizim ne işimiz var? Silahı bile Tehran ihtilafı. Kovulsa bu paşka açılsın. Bizim işimiz olmasın. Bizim millet pişmesinler kabaka. Irak taşını allanmasınlar. Koy vırsın açılsın. Bunu bilin Nova bombunu Eltefa birinci yer civarında Güney Azerbaycan İran. Hiç rahim eylemeyecek. O öz soydaşlarına, öz odayı rəşit olan Fars'ın kardeşleri ona rəhm eləmir. Geldi, ay bayım sözler de, o da xatəmiz olsun. Geldi de, Saudi Arabistan'da bir Fars'a vardı, geldi Hazret Ali'nin yanına, o da rəşitliydi. O da yine rəhm eləyəcək. Aydın mı sadım Cavad Bey? Aydın. Sağ olasınız. Şeyimi söyleyeyim, bir Cavad Bey. Buyurun. Şeyimi söyleyeyim, xalat olun. Buyur, buyur. Bir tabrik sözü lazımdır soydaşlarımıza deyən. Bizim kardeş memleketimiz Üzbekistan milletini suud elədi camcanın ikinci mərhələsi. Bunu sizin təbrik deyəm. Şiirimi də söyləyim. Sonra camıza xudabısı yəncim. Yaşasın Azərbaycan. Yaşasın Cavad Bey. Yaşasın Turan. Veran olsun İran. Veran olsun İran. Veran olsun İran. Veran olsun İran. Allah'a tanıdık. Aldı. Sağ ol. Teşekkür. Buyurun bağışlayın Tehran'dan. Bilmiyorum hansı növbət kimindir? Buyurun Efrat ağa. Təbrizdən dəyəm, Güneydən Əmzavad. Təbrizdən bəli, buyurun, Təbrizdən lütfən, buyurun. Hər vaxtınız xeyir olsun. Hər vaxt xeyir, təşəkkür. Bütün Azərbaycanlılara, Türklərə hər vaxtları xeyir deyirəm. Dediyim Cavad bəy, bir dənə, iki dənə sözüm var idi. Bir dənə idi ki, faallar dünən üçün yığışmışdılar, getmişdilər Urmiyyə, ki orada səs versinlər. Ki öz Urmiyyədə Türklərin nümayəndələrinə, namizədlərinə səs versinlər. Orada heç birini qəbul eləməyiblər ki, sizin sinəsnamələri Sadirə Təbriz deyir, gəl Təbrizdən rəy verəsin. Burada rəy verənməz. O, bu bir sibabətdəndə bu millətin gözünü elə qorxudublar ki, mənim həyat yoldaşım qarməddi. Bunları mədəsədə elə o millətçi hali ilə belə dəyir, elə dəyir. Bunları elə o iş yerində bunların elə gözün qoxudublar ki, dünənləri o istəyib gestin ki, baba, mən gedim, heç olmasa mənə sabahlarımı müşkür yaratmasınlar bunlar. Mən demişəm, yox, Allah bunların evini yıxsın ki, dünəndən büyünə zaman mənim evimdə biz çörəyimizi buluruq, qana yiyirik ki, o işin üstündə ki, indi elə həyat yoldaşımda qulaq asırı, ha. İstəyirəm burasını baxır ki, baba, vallah, billah, bizi qabaqdan gediblər, rəis alıblar, səs veriblər, çıxıblar, ələmədən böyük olmayacaq, obisindən əski olmayacaq. Bizə neyiniyiblər, hansısa bizim sözümüz eşitdi. Əslən, gəlində məni büyünə parçınlar, astınlar. Bak, demişəm bir əsrinə ki, əgər sənə əvvəl, sənə pap asanda, deyin, ha, məni o qoymayıb, əvvəl apağın onu asıb. Deyin, ha, mənim şünə sınamayımı alıb, mənlə qoymayıb, mən gedirəm rəis alıb. Baba, mən sözüm budur, bax, Xamneyə özü gəlsin. Qardaş, mənə nə xeyrin dəyib buradan, səs verənlərə nə xeyrin dəyib ki, mən gedəm səs verəm. Ya mənim həyat yoldaşım gedə səs verəm. Hər vaxtınız xeyir olsun, çox məhsul olsun. Təşəkkür edirəm, çox sağ olasınız, təşəkkür edirəm. Buyurun, başqa bir telefon qəbul edək. Alo. Bakıdan buyurun, eşitir, gəl o. Cavad bəy, axşamız xeyir. Hər vaxtınız xeyir, xoş gördük. Buyurun bəli, buyurun. Alo. Buyurun, eşitirik, buyurun. Cavad bəy, axşamınız xeyir. Hər vaxtınız xeyir, buyurun. Qardaş, bu efirə mən qoşulmuşam, bu efir başqadan danışır. Siz efirdəsiz, mən özüməm, Cavadam. Buyurun, danışın. Cavad bəy, axşamınız xeyir. Bizdə gündüzdür, sizin axşamınız xeyir, buyurun. Bəli, Cavad bəy, bir qardaş Naxçıvandan zəng eləmişdi sizə. Bəli. Mən onu demək istəyirəm sizə. Əlhamdülillah, Azərbaycan Respublikası bilirsiniz ki, 20 ildir qurulub. Doğrudur. Və hər tərəflidə, indi Avropada, mən Avropiyada gedən bir insanam. Yəni, baxıram, Azərbaycanda
çok güzel, Allah şahitler, özüm bir şairim. Bir el veçli oğlu istedim, bilirsiniz. Yani ben. Azerbaycan'da güzel güzaram var, güzel yaşayış var. Şimdi olabilir, birinde kubadı vesaire. Şimdi narahatçılık olur. Ama xayiş edirəm siz intişafa bir bakın. İsteyirsiniz mən internetlə göndereyim. Şimdi İranda nə saxtalıqlar gedir, nə bir şeyler gedir. O başka mesele. Ama Azerbaycan'da, mən bir 10-15 gün bundan qabaq Avropadaydım. Yani Almanya'daydım. Allah'a and olsun. Gəlin Azerbaycan'a. Şəxsən mən sizi dəvət edirəm. İsteyir bax, Qəbəliyə gedin, Ovuz'a gedin, Şəkiyə gedin, Gəncəyə gedin, Yevlağa gedin. Görün nə inkişafları. Gəlin. Mən Azərbaycanda 20 ilə yaxın yaşamışam. Özüm də bir 5-6 ay qabaq gəlmişəm. Azərbaycanı sizdən də yaxşı. İndi üz istəyirəm. Bizim buyurun. Dərdimiz budur. Dərizlər, dəryalar mənə dayazdır. Bir dərin çay var, o da Arazdır. Mənə görüş verin, azadlıq azdır. Görüşsəm ayrılmaram bir daha. Qaytar Araz, qaytar mənə anamı. Bəli, buyurun, buyurun. Yani onu demək istəyirəm ki, şəxsən mən sizi dəvət edirəm. Gəlin, baxın, gör, mənim sizə çox böyük hörmətim var. Çox sağ oğlansınız. Amma bu inkişafı da düzdür. İndi bu Azərbaycanda çox problemlər var, çox çətinliklər var. Amma Azərbaycan Respublikası bütün dünyada öz demokratikinlə, qardaş, öz azadlığınla bu dövlət, bu millət, bu bayraq, bu da ad. 20 il yaşamışsan, laf gözəl, yenə də gəl. Yəni, mənim də bir Azərbaycanlı kimi hüququm var. Mənim nəsliyyətim Cənubi Azərbaycanlandır. Bilirəm, mən sizinlə görüşmüşəm də, yaxından da tanıyıram, bilirəm, bəli. Mən də sizi tanıyıram, Davat bəy. Çox böyük hörmətim var. Sağ olasın. Ama bazı o insanlar deyir, xayiş edirəm onları bir nəzərə alır. Yaşasın Azərbaycan, yaşasın müstəqil Azərbaycan. Təşəkkür edirəm, çox sağ olun. Buyurun, Təbrizdən qəbul edək, alo. Təbrizdən buyurun. Alo. Buyurun bəli. Abi, o zaman ki bizim müstəqil dövlətimiz vardı, Pişəvəri. Dünənləmə Əhməd bəy danışırdı, düz danışmır. Abi gel düz danışasan tarihte. Tarihte o yan bu yan danışsan o olmaz. Analiz eləmiyəcək. Bəli, düzünü siz deyin də eşidir. Tarih gerek düz ola. Buyurun. Tarih gerek düz ola. Dünənləmə Əhməd bəy deyir ki, Pişəvəri, Məhməd Qazı buradan otdu, Pişəvəri bu. Abi Pişəvəri buradan qatıb. Abi gel haqqı həqiqəti deyək biz burada. Pişəvərin, mən gedib qəbrinin yanında oxumuşam. Heç Azərbaycan oxumuyor. O qəbrində nə mənə yazıb? Sən də görmüşdə Azərbaycanlı, o qəbrində nə mənə yazıb? Buyurun, nə fikrinizi deyin. Alo. Bəli, buyurun, danışın, buyurun, davam edin. İstim mıdır ki, mənim fikrim mıdır ki, vəqti ki, o Seyid Cəvər Pişəvəri gedər qəbrində mən oxumuşam o daşı. Mən özüm oxumuşam onu. Yaxşı, o orada yazar ki, Azərbaycan Demokrat Briqası Azərbaycanlıların deyil, bəlkə bütün İran ölkəsindəndir. Yaxşı, babi, bunda bir dənə fikri var. Bu fikri, babi, bu analiz gəyə olan. Bunun gərək, babi, burada vəxti bu sözü deyib, burada bir söz vardır. Bir dənə orada danışır, deyəməz ki, sən yekəşirsən, sən tarixi danışsan, bizim uşaqlarımız qulağı asır. Amma burada qulağı asır bu sözlərə. Gəl elə düz danışır. Sizin deməyiniz nədir? Onu deyin də. Ya siz öz sözünüzü deyin. Başqasını siz özünüz nə demək istəyirsiniz? Mənim sözüm budur ki, haqq o həqiqət tarixdə nə mənadır? Onu bəyan edin. Bütün seçkilərdə iştirak eləmisiniz? Babi, mən seçkilərdə kimi, heç mən seçkilərdə əvvəli binadan gəlməmişəm. Yine de gelmeyeceğim. Yaxşı. Mənim olana işim yok. Yox, bir mövzunuz. Mənim de sizin deməyiniz işim yok. Eğer İranla danışsan, icaz ver. Eğer sen İranla danışsan, ben sen İranlısan. Sen seçimlerden danışsan. Yox, özündən danışacaq, özündən danışırsın. Yox, mövzumuz var da, biz bu günləri iki mövzumuz var. Biri Azərbaycanda baş vermiş olay, bir də seçkilər. Seçkilərdə ümumiyyətlə, hələ siz eləməmişsiniz. Sənin nə işin var? Seçkilə çıxıb ya çıxmayıbdı. Bizim olanın nə işimiz vardı? Bizim olanın işimiz yoxdur ki. Niyə işimiz yoxdur, niyə? Bizim olanın işimiz vardı.
Babi bizim özümüzden işimiz vardı. Biz bugün nama öz hovviyatımızı istiyormuşak azeliyor. Aha, doğru. Yani, abi vakti istiyor ki biz diyor biz Azerbaycanlıyız. Özgeyle işimiz yoktu. Özge neyi niye lazım? Bugün nama Amerika'da abi, o baba bir işi. Ay bize o baba ne açıyor? Bize nama yapıştı. Bizim olağına işimiz yoktu. Bizim özümüzle işimiz vardı. Biz Eşve'de İran'la işimiz yoktu. Özgeyle neyi lazım? Bize ne yapıştı yoktu. Bizim özümüzdən. Ah, niyə axı? Gəlir oradan sizin evin dibindən o həmin o qazın lüləsini göndərir Ermənistana. Ermənilər orada gedir o tərəfdən də Azərbaycanda sənin vətəndaş olur. Necə yəni məsələn bizim rejimlə işimiz yoxdur. Rejim nə istəyir eləyir. O nə deməkdir? Rejimlə işimiz yoxdur. Yaxşı, bu gün nə sən bu gün Azərbaycan məsələn İsrailə o da yeyir. Gəl o danışaq. Bu olmaz. Bu olmaz va. Əgər bu iş budur. Yox, siz məsələni bir qədər yəni dəyişik salmayın. Mən başqa söz deyirəm, siz tamamilə ayrı söz deyirsiniz. Yox, babi, sən deyirsən ki, bu gün nə lazım, ey bey, məhsana. Yox, deyirəm, oradan gəlir, gəlir Azərbaycan torpağından keçir. Necə ola bilər ki, bizim rejimlə heç bir işimiz yoxdur, öz məsələmizdir. A, özün müstəqil deyirsən, öz məsələn olsun. Bizim məsələmiz ayrıdır, doğrudur. Amma bu gün mənim sualım budur. Seçkilər olub. Seçkilərdə siz dediniz, mən ümumiyyətlə iştirak eləməmişəm. Sadəcə sual verirəm. Aha, doğrudur. Yəni, yox. Yəni, siz ümumiyyətlə xəbəriniz var. Siz yox, başqaları gəlib iştirak eləyib eləməyib. Təbrizdə, məsələn, və yaxud ayrı yerlə. Mən seçkilərinə işləmiyordur. Mən səni Azərbaycanla söhbət edəyəm. Mən seçkilərinə işləmiyordur. Mən deyəm, oturmuşam televizyona baxıram. Televizyonda babi pəncərədən baxıram. Mən 50-li bu tarix olmuşam. Mənə deyəm, 50-li mənim başımı sən böyük qoyasan. Niyə yalan danışsan? Yalan danışma. Mənim uşağım var. Hamı görür bunu. Mən bu tarix olmuşam. Tarix da mükəkkət. Tarix yalan danışmaz. O yalan yeri nədir? Nə olub, nə danışılıb? Sizi narahat edən yalan nədir? Babi, yalan dünlə Əhməd bəy deyir ki, babi, pişəvəri qalmışdı burada, Şeyx Məhməd Qazi belə idi. Dəyəli ki, mən özüm bu tarix olmuşam. Babi, pişəvəri qaçıb burada. Qaçıb gedib Azərbaycana. Orada Seyid Dəvəl... Onu bilirik, onu biz bilirik. O tarixi də sənə oxudum, Yasi. Əyət bir adam... Yox, Əhməd bəyin yanlış dedici nədir? Onu bir cümlədə izah edin, lütfən. Əhməd bəy deyir ki, mən deyəm ki, ay Əhməd bəy, sən gələ bu tarixə, o pəncərdən... İcazə ver, qardaş, bir icazə verin. O nə, hansı cümləni işlədib, siz deyirsiniz ki, düzdür, onu deyin. Nə deyib? O cümləni işlədib ki, ay, pişəvəri, bir dənə rəhbəridir. Mən özüm onu qəbul edəyəm, mən 50-də 10 yolu edəyəm. Ay qardaş, o cümləni tamam eləyin, rəhbərdir, qeyri-rəhbərdir, buraxın, nə deyib o cümləni deyib? O deyib, bu rəhbərin işi düzdür, yəni, bu rəhbərin işidir. Hər kütlərə də bu xət veribdir. Dəhalı ki, Şeyx Məhməd Qazi, Şeyx Məhməd Qazini o zaman, şah zamanı orada dayandı, təhdilət dara. Mənim pişəvəm buradan əyan qoydu, getdi ara Azərbaycana. Bu nəhdüyü rəhbərdir ki, buradan əyan qoydu qaçdı. Haa, aydın, bəlli oldu sizin dərin, bəlli oldu. Aydın, çox təşəkkür edirəm. Çox sağ olun, çox təşəkkürlər. Bilmirəm, o məsəl var, deyir, ayının nəmə olursan, ya mənim sizinki də ona bənzədir. Buyurun, başqa bir telefon qəbul edək, alo. Alo. Hər halda Əhməd bəy verilişində açıqlama gətirər, əgər bir qaranlıq bir məqam varsa. Buyurun, eşidirik. Başqa bir telefon qəbul edirik. Alo. Alo. Bəli, buyurun. Salamlar. Salam, xoş gördük. Buyurun. Sağ olun. Bu seçki bu oradan seçmanışan, Zorazayır. Bəli, buyurun. Buna görə iki böqəl məsələ ilə baxa. Biri böyük şəhərlərdir ki, biri də bu, məsələn, bu balaca şəhərlərdə bunlara baxa. Balaca şəhərlərdə ki, məsələn, gəlib rəy verirlər, xob, bu neçə məsələyə bəstəkisi vardır. Çünki, məsələn, balaca şəhərdə hamı əvvələn bir-birini tanıyır, bu tərəfdən. Bəzisinin işinə, məsələn, şey vardır, bağlıdır. Hamı tanıyır, əgər bu gedib rəy verməsə, sabah onun işində müşkül olar. Bu bir məsələ.
Hı hı. Bazı yerlerde ki mesela xüsusən bu rejim Cumhur İslamı xüsusən Azərbaycan məntəqəsində o qədər fəqri fərhəngi də saxlayıbdır. Bəzi yerdə ki, məsələn, fərqli fərhəngi də var isələ. Məsələn, deyəm, o qədər məzhəblə, o qədər, məsələn, şeylə başlarını alladıblar, xurafatla alladıblar. Ələn gedib, məsələn, baxsan, o balaca yerlərdə, balaca şəhərlərdə, deyər, hə, məsələn, bir dənə şirkət eləyibdir, xoq. Bəli, bu, məsələn, Həzrəti Zəhranın nəvadəsindəndir. Ondan sonra nəvəsidir, gərək ona rəy verək. Gərək rəy verək, özünə bir dənə vacib bilək. Xoq, bu, bir məsələ. Dəyəsindən, məsələn, bəzilərdə o fəqri malədən gedir, verirlər. Misal deyirəm, Ələn Ön binə, mən nefəsində məsələn danışırdım. Dedi ki, bu kart-ı millini, xoq, ki, eylam ilə çağıracaq kart-ı millini olsa rəy verətlər, tərəf qorxudur, deyir, niyə məsələn, bu şaya düşmüşdür ki, hər kəs rəy verməsə, gələcək bu yarana ki, verir, onu kəsəcəklər. Bu tərəfindən. Və biz qisməti də ki, məsələn, gəlib bu təəssüb üzü ilə, məsələn, qovmi üzü ilə, məsələn, familiyyə üzü ilə ki, bəli, mənim tayfamdan, məsələn, filan kəs şirkət edibdir, gərək bu çıxa. Gərək bu çıxa, hamı orada təlaş edir ki, onu çıxardı. O, obri quruğun, obri tərəfin, məsələn, familiyyələri üzü ilə, bu şirkət edirsə, bilmir ki, məsələn, bu rəyk verməyimiz, xoq, ki, axırda nəfi kim üçündür? Fəqət deyir ki, məsələn, mənim öz familim, mənim öz tayfamdan çıxdım. Bunu da getirirlər, məsələn, tüm şirkət edirlər, balaca yerlərdə şirkət edirlər, bunun üçün şirkət edirlər. Bəli, məsələn, böyük yerlərdə, şəhərlərdə heç məqozur yoxdurlar. Düz deyir, məsələn, 64 dərsədə gəl şirkət edirlərsə, balaca şəhərlərdə vaqə 64 dərsəd yox, ya çox yuxarıda şirkət edirlər. Bəli, məsələn, böyük şəhərlərdə, bağır eləyək 5 dərsəd, 6 dərsəd də, məsələn, şirkət yoxdur. O, biz dedim ki, məsələn, bunu asıqlayan ki, bilirlər ki, məsələn, rəy vermək, ki, məsələn, nə üzvünləndir, məsələn, o balaca yerlərdə və böyük yerlərdə. Böyük yerlərdə hamı, məsələn, heç kəs heç kəsi tanımır, əsələn, A qahidə çoxdur, məsələn, ona xatir rəy də vermirlər. Bəli, balaca yerlərdə, bəli, biz bir seri məsələlər vardır ki, o məsələlər görə məcburdur tərəşidə verə. Məndən bu qədərə görə. Təşəkkür edirəm, çox sağ olun, çox təşəkkürlər. Mən verilişimizin sonudur. Dostlarımız daha telefon etməsin, çünki yekun vuruq verilişə. Mən sadəcə seçkilərlə bağlı onu bir daha Sulduz məsələsində qayıtmaq istəyirəm. Bildiyiniz kimi, Sulduzda vəziyyət tamamilə bir fərqli, yəni birdən-birə saat 5-dən 6-dan sonra dəyişməyə başlayıb. O, ətrafda olan kürtləri maşınlardan yığıb töküblər, istədikləri nümayəndiyə səs veriblər, orada seçiblər. Bununla bağlı Sulduz əhalisində ciddi bir yəni, narazılıqlar var. Hətta şəhər üsyan yəni, ərəfəsində kimi görünür. Belə bir bilgi bizə göndəriblər. Molla Həsənini dəvət eləyiblər Sulduza. Yəni, dəqiq bilmirik nə qədər yəni, bunun doğrudur, düzdür. Yəqin ki, gələcək günlərdə bunların hamısı bəlli olacaq. Ki, yəni, bir sözlə, Sulduzdakı bizim soydaşlarımız qətiyyən narazıdır. Kürtlərin bu saxta bir şəkildə oradan-buradan, yəni ayrı-ayrı şəhərlərdən, ayrı pasportlardan, kimliklərdən gəlib səs vermədə və öz vəkillərini seçməkdə. Amma bir şey var, bizim soydaşlarımız düzdür, ciddiyə almalıdır, bunun üçün etiraz etmək lazımdır, bunun üçün mitinglər etmək lazımdır. Yəni bu şübhəsizdir. Amma eyni zamanda nəzərə alın ki, dünya qətiyyən bu məmləkətin seçkisini ümumiyyətlə qəbul etmir, heç həm də məhkum yəni, edib bu seçkiləri. Seçkilərlə bağlı söhbətimiz davam etdiririk, qalsın. Ona görə ki, zamanımız bitdi və mənim də deyəsiz bir çox sözlərim qaldı. Mən sadəcə bir məsələdə açıqlıq gətirim. Azərbaycandan telefon açan dəyərli bizim şairimiz Sayın Mirəli bəy. Ona demək istəyirəm ki, yəqin ki, bizi o da seyr edir. Qubə ilə bağlı verilən yəni açıqlamalar, o haqda söhbət və mən sonda da yekun olaraq yəni bildirdim, bəyan etdim ki, bizim hədəfimiz, məqsədimiz güclü Azərbaycan, demokratik bir Azərbaycanın olması. Onun başında Prezident İlham Əliyev olsun və hər kim olur olsun, o bizi maraqlandırmır. Yəni bir vətəndaşı da maraqlandırmır. Yəni onun başında kim olursa olsun, təbii ki, dəyərli adam olsun, İş bilən adam olsun, zəkalı adam olsun, millətin səsi ilə seçilən adam olsun və eyni zamanda
o icra başçıları düzgün rüşvətxorluqdan kənar insanlar, adamlar olsun. Bu ölkədə korrupsiyanın kökü kəsilsin. Bizim hədəfimiz, məqsədimiz bundan ibarətdir. Nə hakimiyyətlə ixtilafımız, müxalifətimiz var, nə problemimiz var, nə müxalifətlə. Yəni biz, məsələmiz o deyil. Təbii ki, müxalifətin yaranmış vəziyyətdən istifadə etməsi, hakimiyyətə gəlməsi normaldır. Yəni gəlməyə cəhd göstərməsi bu da normaldır. Yəni bunun üçün adam öldürməzlər, adam kəsməzlər. Necə ki, mətbuatda yazırlar, yəni hər kəs öz fikirlərini yazır. Gəlirlər, debatlarda iştirak edirlər, üz-üzə, müxalif, nə bilim, müvafiq partiyalar filan. Yəni bu bir məmləkətdə normal bir şeylərdir. Amma məsələn, siz deyirsiniz ki, mənə gəlin Azərbaycanı görün, görün nə qədər inkişaf var, nə qədər... Onlar dünyanın, onlar inkişaf sayılmır. Yəni biz onları yəni göz yummaq da istəmirik. İşlər gedir, tikintilər, nə bilim, şəhər gözəlləşir, küçələr gözəlləşir filan. Amma hər bir ölkənin o insanların yaşayışının bir yapısı var. Onun fundamenti var. O fundament necə qurulur, o mühümdür. İnsanlar necə yaşayır, o mühümdür. Yoxsa Qubanın icra hakimiyyəti, məsələn, indi bu gündəmdədir, qalmaqallıdır. Gedə orada insanları təhqir eləyə, ayrı-ayrı yerlərdə, gözəl yerlərdə villalar tikdirə, elə təkcə qaynanasının adına olanın 1 milyon yarım, yəni satışa qoyması və s. Yəni, sual olunur. Yəni, bu məmləkətdə bir icra başçısının gəliri, aylık gəliri nə qədərdir? Hardan yığıb toplayıb bu pulları? Niyə icra hakimiyyətidir deyə o qədər onun pulları? Ola bilər, biz demirik. Yəni, o kapitalisti bir ölkədir. Eləyə bilər, o da özünə biznes qura, öz üçün yaxşı, yəni, amma icra başçısı ola-ola. Qısa bir zamanda milyoner, bəlkə milyarder olmaq, təbii ki, bu istər-istəməz o ölkənin biz o biznes potensialını da nəzərə alsaq ki, nə qədər bir insan gəlir eləyə bilər ayda, hətta biznesdən, onları illərə vuranda yenə də, yəni bu görünür ki, burada çirkli pullar var. Bu çirkli pullar bu ölkədə, bu məmləkətdə yığışılmalıdır, o ac yalavaz insanlara pay çatmalıdır. Yəni, əgər məmləkətdə, məmləkət belə davam eləməsə, bu məmləkət, yəni, biz istəmirik, ona görə indidən bunlara işarə eləyirik ki, o başı qalmaqallı məmləkətlərin sırasında daxil olmasın. Onun üçün, yəni bu hadisələri önləmək üçün, yəni biz bunu gündəmə gətiririk və təkid edirik ki, yəni ən azından bugündən də etibarən olmuş olsa, islahatlar aparılmalıdır. Ölkədə islahat, yoxsa duraq biz də buradan, biz də eləyə bilərik. Tərif, tosif, nə bilim, bağ belə, bostan belə, millət bal içində, yağ içində, Keftədə Azərbaycan, yəni biz yeri gələndə düşmənin qabağında təbii ki, Azərbaycanın, mən dəfələrlə demişəm, bunu təkrar yenə də deyirəm, İran kimi ölkənin qarşısında, yəni İranla müqayisədə mən İlham Əliyevin, yəni prezident İlham Əliyevin o qapısında, yəqin ki, hər bir yəni insanların qapısında bir köpək, it saxlanılır da, dünya Amerikada da doludur, yəni hamının evində bir dənə var və yaxud hamının da olmasa çoxlarının var, nə bilim, O, Obamanın da özünün gözəl itləri var. Yəni, hər yerə də özü ilə aparır. Yəni, o anlamda, həman o it, yəqin ki, İlham Əliyevin də var. O İlham Əliyevin itini cəmaranda oturan Xamənəyinə mən dəyişmərəm, əvəz eləmərəm. Yəni, başa düşürsünüz, yəni, söhbət əgər, söhbətdə mən sanırım, istəyirəm ki, məsələnin mahiyyəti bir qədər asılsın. Bu, ayrı bir məsələ. Və yaxud hər hansı bir Azərbaycan torpağına göz dikən Azərbaycan daxilində nə bilim təxribat xarakterli asayişi bir-birinə vurmaq istəyən hər hansı bir şəxs və yaxud ölkə məmurları olursa təbii ki hətta ən dünyanın diktator hökuməti də olmuş belə olsun biz yenə də bu hökumətin yanındayıq millət olaraq. Yəni bizim siyasətimiz budur. Və hər tək-təkimiz, hər bir vətəndaş belə düşünməlidir. Amma bununla bərabər o daxildəki, daxillə müqayisədə, daxili vətəndaşlarla müqayisədə o vətəndaşın o acınacaqlı yaşayışına, yəni biganə qalmaq olmaz. Gələ bir icra başçısı o cür milləti təhqir eləyə, gələ bir, nə bilim, heç o təhqir eləməsin. Orada bütün asayişi bir-birinə poza. Orada millət öz yerində öz işini görə bilməsin. Və yaxud kimsə gəlsin, nazirdir deyə, getsin Qubada dağın başını alsın, oranı qoruq eləsin, ora millət istifadə edə bilməsin. Yəni bununla belə hallarda təbii ki bu yəni söhbətlər də açmalıyıq və millətə də çatdırmalıyıq. Naxçıvanda doğru deyir. O Naxçıvandan zəng eləyən şəxs haqlıdır.
Naxçıvanda bir diktator hakimdi. Naxçıvanda orada Abutalıbovdu, bilmirəm adı deyəsən Abutalıbov. Oturub orada. Yəni biz hansı dünyada, hansı əsrdə yaşayırıq? Yəni bu cür, bu şahlıqdır. Yəni şahlıq üsul idarəsinin buyunuz olmaq. Nədən bu adam ömürlük yəni orada Naxçıvan başçısı olmalıdır? Nə üçün? Bəm ondan bir ləyaqətli bir adam ikinci Naxçıvanlı yoxdur. O qədər mən Naxçıvanı tanıyıram ki, böyük intellektuala malik, ziyalı, nə bilim, xaricdə təhsil almış, Amerikanın özündən, İngilistanda, Avropa, hər yerdə təhsil almış Naxçıvanlılar var. Bəm Abutalıbovdan bunlar əsrçi adamlardır, nədir? Nədən, yəni ömürlük bəyən bir yerdə insan seçərlər, insan bir dənə hansısa bir muxtar Respublikanın başında qoyarlar. Dünyanın harasında bu görünüb. O Naxçıvandan deyən az deyədi, hələ vaxt olmadı çox deyə. Və gördüm ki, o qədər də yəni, bəyan eləyə bilmədi o dediklərini. Çünki görürdün, həyəcandan ki, içində çoxlu sözlər var idi. Doğrudur, haqlıdır. Naxçıvanda öz başınalıqdır. O Naxçıvanın hakimiyyətində olanlar nə istəyir, onu deyir. Millətlə necə istəyir, elə də davranır. Nə diktə eləyir, gərək o da olsun. Yəni bu hallardan biz deyirik, çıxmalıdır. Nədən belə olmalıdır, niyə? Nədən Naxçıvan, yəni o da bir demokratik, bir muxtar vilayət olmasın, insanlar rahat. Yəni, bütün bunların qarşısında, nə bilim, yol çəkmək, aeroport dikmək, idman sarayları dikmək çox yaxşı şeydir. İnkişafdır, yəni, məmləkətin iqtisadının inkişafıdır. Amma onunla bərabər insanlar rahat yaşamalıdır. İnsanlar rüşvət xorluqdan uzaq olmalıdır. Hansı idarəyə girirsən, gərək rüşvətin ola. Hansı polisdən keçirsən, gərək əli salasan cibinə. Bunlar yığışılmalıdır. Yəni, bunlarla mübarizə aparmalıdır ki, başlanıb, əlhəmdülillah, az, yəni, gec də olsa, yəni, başlanıb. Heç olmasa, mən özüm şəxsən başqa illərlə müqayisədə axırıncı dəfə Azərbaycanda o aeroportdan keçəndə, amma özümə çox ləzzət verdi. Yəni, Amerikada, İngilistanda, Avropada, digər yerdə necə Azərbaycanda da elə idi? Yəni, bu aeroportun mən deyirəm, gördüyümü deyirəm. Yəni, biz gördük, bunu da görəndə deyirik təbii ki. Ondan qabaq yox, ondan qabaq gözləri cibimizdə idi. Elə bilirlər ki, Amerikadan gəlmişik, daha burada biz var, dövlət aşır-daşır Amerikanın bütün dollarları bizim cibimizdə. Yəni, zorla, daha görəndə ki, ayrı bir yol, özümü mən vururdum ki, başqa bir yola. Bəlkə, yəni, üstündən keçsin. Amma gördüm ki, yox, axırda dili ilə istədi ki, bizə də bir şey verin, gedirsiniz, bizə də bir şey verin. Mən axırıncı dəfə o aeroportdan keçəndə bunları görmədim. Heç çox böyük hörmət gördüm. Təkcə mənə yox, yəni orada bütün sərnişinlərə. Hamısı heç bir problemi olmadan, eyni necə gəlirsən, Amerikanın aeroportunda düşürsən, eyni o cür. Yəni, bunları da biz deyirik. Yəni, bu niyə belə olmasın? Biz istəyirik, hər yer belə olsun. Nədən belə olmasın? Nədən Amerikanın kanallarında oradakı rüşvət xorluqla bağlı burada o soyqırım ərəfəsində verilişlər geçsin? Nədən? Yəni, korrupsiya verilişlər, rüşvət. Yalan olsa deyərik, yalan deyir. Tökülərik burada, gedərik CNN-nin qabağında, nə bilim, digər kanallarının qarşısında etiraz mitingləri keçirərik. Etiraz elərik. Deyərik, siz bizim ölkənin haqqında yalan bilgilər verirsiniz. Amma doğru, hamısı düz idi. Yəni, bunu biz necə inkar eləyək, necə deyək ki, yox belə. Bunları aradan qaldırmaq üçün Azərbaycanın güclü olmasını istəyirik. Azərbaycan istəyirik ki, onun vətəndaşı başı ucu olsun. Necə Türkiyənin adı çəkiləndə, Türk deyəndə başı ucadır. Hamı tanıyır, yəni o ölkəni güclü bir ölkə, dəyərli bir ölkə kimi tanıyır. Niyə Azərbaycanda elə olmasın? Biz istəyirik, biz oranın vətəndaşıyıq. Yəni, düzdür, indi mən özüm vətəndaş deyirəm. Amma fərqi yoxdur. Yəni, biz Azərbaycanlıyıq. Yəni, bu günləri nəyəsə görə kimsə, hansısa İranın o siyasətinin qurbanısı olmuşuq. Mən, orada yaşayan bizim çoxlu soydaşlarımız var. Bugün Azərbaycanda birinin cibində bir dənə sənəd yoxdur. Dövlət siyasətidir. Vermir. Yəni, bunu biz bunlara görürsünüz ki, bir dəfə də olsun şəxsi məsələmizdən, problemimizdən gəlib bu televiziyonda söhbət açmamışıq ki, orada məsələ Güney Azərbaycanlılarla necə davranırlar, onlar necə sənədsiz, subutsuz, heç bir yerdə işləyə bilmirlər. Yəni, bu cür, nə bilim, sabahları bəlli döyür, heç bir yerə çıxa bilmirlər. Qalıblar orada. Yəni, görürsünüz ki, demirik, danışmırıq.
Amma biz ümumi məsələdən, bizim məsələmiz Azərbaycanın güclü olmasıdır. Azərbaycan əgər doğru Azərbaycan olsa, güclənsə, düzgün bu rüşvət, xorluq filanlar yığılsa, orada elə bu cür kiçik şeylərdə təbii ki, həll olar. Yoxsa mən 16 il, 20 il orada yaşayandan sonra dünən gələn bir baqqal, İranın casusu, yəni o şəbəkiyə xidmət edən bir casus, şəxsən həmin o Targov da Bakının mərkəzində cibindən Azərbaycan pasportunu çıxartdı, mənə göstərdi. Dedi, buyur, bu sənin vətənpərvərlikün, 20-dir burada sürünürsən, bir dənə pasport vermirlər. Bu da mən, onun da adı Cavad idi. İndi bu günlərdə elə Azərbaycandadır, Bakıdadır. Özə baqqallıq işi ilə də, bu mağazası var. Mənim vətəndaşlığım. Dedi, 4000 manatımı verdim, aldım. Rüşvət, yəni bu olmasın. Və bu adam gəlir orada, həmin o şəbəkələr, teröristi şəbəkələr yaradır və buna tip adamlar, nə qədər adamlar, İranda pulu var, dövlətdir, böyük dövlətdir, deyir, rüşvətlə alınmır, apar, al, get, vətəndaş ol. Sonra biz deyəni orada nə, sonra da nə istəyirlər, onu da həyata keçirirlər. Yəni biz bununla istəyirik mübarizə eləyək. Yəni biz şair kimi siz bunları başa düşməlisiniz, bilməlisiniz. Yoxsa əgər oturub burada səhərdən axşama kimi elə təriflər elərəm, heç yatıb yuxunda da görməzsən ki, bunları hardan, sözləri hardan tapıb deyir bu. Yəni bununla biz nə cəmiyyətimiz düzələr, nə ölkəmiz düzələr. Əksinə başımız aşağı olar. Yəni şairsiz, qələmimiz var, yazırsınız, yaxşı yazırsınız. Millətin inkişafında bu o elə yazın ki, yəni o məmurların vicdanını oyadın. Yoxsa onları rüşvətxorluğa əgər bəhbəhlə, nə bilim filanla biz sövq versək onları daha da rüşvətxor öyrətsək, daha da onlar da baxıb görəcək yaltaq millətdir. Elə bunlara bu yaxşıdır. Daha da qapazla başından vurar və beləliklə də öz o çirkli pullarının sayını daha da banklarda çoxaldarlar. Əziz vətənlər, bilirəm, yəni telefonlar gəlir deməyə sözü çoxdur, mənim ona heç bir şübhəm yoxdur. Amma bugün zamanımızdan da yəni demiyorlar ki, bir 40 dəqiqə keçdi, vaxtı yubatdıq, uzatdıq sizə görə. Mən təşəkkür edirəm, çox sağ olun, bizimlə olduz. Növbəti verişə qədər hamınızı Allaha tapşırıram, sizə gözəl istirahatlar. Sağ salamat qalın və həmişə hər zaman Günas TV ilə qalın, çünki həqiqəti Günas TV-dən eşidirsiniz. Millətin mikrofonudur, açıq mikrofondur. Heç bir dövlətə, heç bir nə bilim şəxsə, heç bir bölgəyə, heç bir məmləkətə bağlı olmayan bir televizyon. Yalnız sizin iradənizlə, sizin yəni köməyiniz, yəni millətimizin köməyi nəticəsində ayaq üstədir. Və nə qədər siz varsınız, elə bu düzgün sözlər mikrofondan, televizyon vasitəsilə eşidiləcək. Yəni bugün biz heç sabah başqaları fərq eləməz. Gəlib burada öz həqiqətlərini, öz sözlərini deyəcəklər. Hamınızı Allaha tapşırırıq. Sağ olun.